אין לו רימון! İsrail cənub sərhədlərinə nəzarəti tam bərpa edib. APA TV xəbər verir ki, bunu İsrail Müdafiə Qüvvələrinin sözcüsü xarici media üçün təşkil olunan onlayn briefingdə deyib. Biz cənub sərhədlərimizi tam nəzarətə almışıq. Müharibədə hərbi əməliyyatlar başlayandan bəri İsrail daxilində minə qədər Həmas terrorçusu zərərsizləşdirilib. Sərhədlər xaricində, Qəzzada yüzlərlə terrorçu məhv edilib. Qəzza zolağından İsrailə 5500-dən çox raket atılıb, deyə Müdafiə Qüvvələrinin sözcüsü bildirib. İsrail rəsmisi deyib ki, ölkənin şimal sərhədində də vəziyyət həssasdır. Bu istiqamətdə də İsrail sərhədlərini keçmək cəhdləri qeydə alınıb. Onun sözlərinə görə Qəzza zolağında 3600-ə qədər hədəf vurulub. Stat: Biz Həmasın təmsilçilərini məhv etmək üçün kəşfiyyatdan da istifadə edirik. Həmas mülkü sakinlərin arxasında gizlənir. Yaşayış binalarından öz məqsədləri üçün istifadə edir. Həmas qatil, terrorçu qrupdur. Biz onlara qarşı bu mübarizəmizdə dünyanın bütün nöqtələrindən dəstək alırıq. Biz İsrailin təhlükəsizliyini qaytarmaq üçün mübarizəmizə davam edəcəyik. Biz Həması məğlub edəcəyik. Statın sonu.